Qaradağ rayonunun Ümid kəsəbəsində məcburi köçkünlərin təşəbbüsü, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin dəstəyi ilə Respublika gününə həsr olunmuş ağac əkmə aksiyası keçirilib. Ümid kəsəbəsində məcburi köçkünlər üçün salınmış müasir tipli yaşayış kompleksi Prezident İlham Əliyevin bu kateqoriyadan olan vətəndaşların mənzil-məişət probleminin həllinə göstərdiyi diqqət və qayğının bariz təzahürüdür. Məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılmasına birinci vitse prezident Mehriban Əliyeva da daim dəstək göstərib, onların müraciətlərinə həssaslıqla yanaşıb. Bugün məcburi köçkünlərin mütləq əksəriyyəti doğma yurda qayıtmağa hazırlaşır. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusu işğal altında olan ərazilərimizi azad edib. Bu ərazilərdə bərpa quruculuq işləri də başlanılıb. Təhlükəsizlik tədbirləri görülür, rabitə, kommunikasiya xətləri qurulur, yollar çəkilir. Ata-baba ocağına qayıdış ərəfəsində məcburi köçkünlər uzun illər müvəqqəti məskunlaşdıqları ərazilərdə yerli sakinlərə minnətdarlıq əlaməti olaraq abadlıq və yaşıllaşdırma işlərinə töhfə vermək istəyirlər. Ağac əkmə aksiyası da məhz belə xoş niyyətlə keçirilib. Aksiya iştirakçıları onlara göstərilən qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıq ediblər. İşğaldan azad edilmiş ərazilərdə onlar üçün bundan da yaxşı şərait yaradılacağına əminliklərini ifadə ediblər. Qəsəbə ərazisində 103 ağac əkilib. Ona görə bu parkı biz burada salırıq ki, inşallah biz torpaqlarımız azad olur. Cənab Prezidentin Ali Başkomandanın səyi nəticəsində torpaqlarımız həm də işğaldan azad olur. Biz bu parkı burada salmaqda məqsədimiz odur ki, yadigar qalsın bizdən. Biz Laçınlılar inşallah buradan köçüb vətənimizə gedəndə bu park bizdən bir yadigar olaraq qalsın burada. 29 ildir biz bu ərazidə yaşayırıq. 29 ildir vətən bu torpaq bizə qolvaçıfdı, doğma qəbul edibdi bizi. Bizim də ən böyük arzumuz olubdu ki, vətənimiz alınsın. Və həmişə buna inanmışıq. Çünki bilmişik ki, bizim qüdrətli dövlətimiz var, güclü prezidentimiz var. Və bu gün də hörmətli prezidentimiz Cənab Ali Başkomandan İlham Əliyevin qətiyyəti və Azərbaycan ordusunun şücaəti ilə vətən azad olunubdu. Biz ilk dəfə olaraq 29 ildən sonra azad vətəndaş kimi, artıq məcburi köçün yox, statusuz bir şəxs, yəni azad bir sakin kimi ilk dəfə müstəqillik günümüzü qeyd edirik. Bu aksiyanın da əsas məqsədi ondan ibarətdir ki, artıq tarixi zəfər nəticəsində, 44 günlük vətən müharibəsi nəticəsində Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən erməni faşizmi üzərinə qazanılan tarixi zəfər nəticəsində məcburi köçkün soydaşlarımız öz doğma torpaqlarına qayıtmaq imkanı qazanmış və artıq bugünü çox böyük həvəslə, böyük intizarla bizim köçkün soydaşlarımız gözləyir və qayıtdıqdan sonra bu ağaclar, bu park bir ərmağan olaraq yerli sakinlərə veriləcək ki, onun sərliyindən, onun gözəlliyindən onlar həzz alsınlar. Tədbirdə Dövlət Komitəsinin əməkdaşları və məcburi köçkün icmasının nümayəndələri iştirak ediblər.